nizamlayıcısı, yəni polis əməkdaşı və ya işıqfor olmayan piyada keçidlərində yol piyadanındır. Əslində bütün yol hərəkəti iştirakçıları bunu yaxşı bilir. Lakin bəzi avtomobillər piyadaya yol vermək əvəzinə avtomobili onların üzərinə sürür. Təəssüf ki, bugün səhər saatlarında elə bu piyada keçidinin üzərində bir gənc oğlanı avtomobil vurub. İndi mən çalışacağım ki, bu piyada keçidindən keçim, görək mənə yol verən avtomobil olacaq ya yox. Xoşbəxtlikdən mən yolu rahatlıqla keçə bildim. Amma səhər saat 7 radələrində işə tələsən gənc piyada mənim qədər şanslı ola bilmədi. Sürücü məsuliyyətsizliyi bir insanın ciddi xəsarət alması ilə nəticələndi. Görüntülər nə qədər dəhşətli olsa da, qəzanın baş verməsinin səbəbi bəzi sürücülərin adi hal kimi qəbul etdiyi və gün ərzində təkrarladığı qayda pozuntusunun acı nəticəsidir. Şəhərin müxtəlif ərazilərində yerləşdirilən yol hərəkətinə nəzarət kameralarının qeydə aldığı əksər görüntülərdən də məlum olur ki, bu hal yalnız bu piyada keçidində yox. Bir çox yerdə yaşana bilər. Bu görüntülər Yasamal, Nəsimin, Nərmanov, Nizami, Xətay və Səbail rayonlarının küçə və prospektlərindəki nizamlanmayan piyada keçidlərindəndir. Piyadalar bu keçidlərdə dəqiqələrlə gözləmək məcburiyyətində qalırlar. Bir sıra sürücülər isə müşahidə kameralarının olduğu piyada keçidlərində piyadalara yol versələr də, kameraların olmadığı keçidlərdə bu qaydalara əməl etmirlər. Keçidlərdə piyadalara tək minik avtomobillərinin sürücüləri deyil, həmçinin bəzi moped və motosiklet sürücüləri də yol vermir. Təəssüf ki, hazırda qaydaların əksinə hərəkət edən sürücülərin sayı kifayət qədər çoxdur. Hətta piyada keçidini şəxsi avtomobilini park etmək üçün istifadə edən sürücülər də var. Piyadaların əksəriyyəti öz hüququnu bilsə də, belə hallarla vaxtaşırı rastlaşdıqlarını deyirlər. Həmişə keçəndə də qorxuram ki, yanı gələr birdən buramı keçər. Ona görə mən həmişə keçəndə əlimi belə eləyirəm ki, elə qıraqdan gələn kimi belə eləyirəm ki, bax dayanına. Bəzən görsən ki, elə gəlirlər ki, saxlamaq istəmirlər düzdür. Hə, ona görə mən ehtiyat eləyirəm. Piyada üçün çətindir. Hər gün çətinlik çəkirik biz. Görürsən ki, eləsi var ki, baxmır da sağa sola, elə gəldiyi sürətlə də ötüb keçir. Bəlkə cərimə ola müddətdə şoförlər başa düşə saxlaya ki, cərməsinə görə. Demək olar ki, piyada keçidi gözləyən yoxdur. Adamın üstünə sürülər. Hələ yenə götürəndə bura mərkəzdir. Məsəl üçün uşaq gedir, rahat sanki peşəxoddur. Uşaq keçəcək piyada keçidi. Amma elə hadisə olur. Son zamanlar belə qayda pozuntularının çoxalmasını nəzərə alaraq Daxili İşlər Nazirliyinin Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzi sürücülərə müraciət edib. Qurumun ictimaiyyətlə əlaqələr sektorunun aparıcı mütəxəssisi Ömər Xıdırov bildirib ki, piyada keçidlərində piyadalara yol verilməsi baş verə biləcək bədbəxt hadisələrin qarşısının alınması və qəzaların sayının azalmasına müsbət təsir göstərir. Belə sürücülər bilərəkdən qaydalara əməl etməkdə məsuliyyətsizlik edirlər. Çünki cari ilin 5 ay ərzində paytaxta daxil olmaqla Respublika ərazisində piyadalara yol verməyən 5000-ə yaxın sürücü, ötən ildə isə 10000-ə yaxın sürücü barəsində cərimə tətbiq edilib. Qeyd edək ki, İnzibati Xətalar Məcəlləsinin 330-cu maddəsinə əsasən, nizamlanmayan piyada keçidinə daxil olmuş piyadaya yol verməyən sürücü barəsində 50 manat miqdarında cərimə tətbiq edilir. Bu baxımdan hər bir sürücünü yol hərəkəti qaydalarına əməl etməyə çağırırıq. Nəzərə almaq lazımdır ki, Respublikamızda yollar yol böyüyün, su kiçiyin kimi şifahi qaydalarla idarə olunmur. Yol hərəkətinin öz qayda qanunu var. Uzun yolların olduqca kiçik hissələri piyadalara ayrılan zolaqlardır. Ona görə də hər bir sürücünün piyadalara qarşı anlayışlı olmağa və yol hərəkəti qaydalarına əməl etməyə çağırırıq.